Bakıda yaşayış binasında yanğın baş verib. Hadisə Binəqədi rayonu İlham Hacıyev küçəsində yerləşən 16 mərtəbəli yaşayış binasının 12-ci mərtəbəsində yerləşən 3 otaqlı mənzilin eyvanında qeydə alınıb. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın söndürülüb. Nəticədə ümumi sahəsi 110 kvadrat metr olan 3 otaqlı mənzilin eyvanının yanar konstruksiyaları, plastik pəncərə çərçivəsi 6 kvadrat metr sahədə 1 ədəd kondisionerin mühərriki və 1 ədəd soyuducu yanıb. Yanğın baş vermiş mənzil, habelə digər mənzillər yanğından mühafizə olunub.